Hello, salam, saçların sıralaması efekti tapmışam. Saçların sıralaması eləyəcəm. Hadi bakalım başlayalım. Qara. Qara rəng. Baxım yaraşır. Yox, yaraşmır. Amma bəyəndim. Belə ki 4. Mənim saçım zaten dalğalıdır. Bu da dalğalıdır. Qaradır, sevdim. 5. Düz. Aa, bu da qəşəngdir. 6. Yox, yaraşmadı mənə. Bəyənmədim. Bəyəndim. 2. Mən 2010 19 yox. Neçə idi? 19 idi, 15-ci ildi, nə idi? Mən belə saç formamda kəsmişdim. Saçım qara deyildi, amma belə formada eləmişdim. Yaraşırdı, süper idi. Onun üçün də sən 3. Mənim saç rəngim, əsl saç rəngim, təbii ki 1. 9. Bəyəndim. 7. Aa, qəşəng şeylər çıxır. Oo, bu da süper. Bəyəndim. 8. Aa, bitti. Bu qədər. Əslində bu effekti çox bəyəndim. Deyəsən part 2 gələcək. Sizcə gəlsinmi part 2? Videomu altında yazın. Videomu bəyənməyi, kanalıma abunə olmağı, videomu paylaşmayı unutmayın. Sizə yaxşı baxın. Bye bye.